Milli Fədalilər Hərəkatının sədri Fuad Muradovun şəhid ailələrlə bağlı paylaşımı cəmiyyətin narazılığa səbəb olub. Bir qrup insan sosial şəbəkələrdə və Şəhidlər Xiyabanında Fuad Muradova etiraz edərək onun üzr istəməsini tələb ediblər. Qazaqlı Alik kimi tanınan və Fuad Muradovun atası Qarabağ döyüşçüsü Alik Muradov kanalonçu açıqlama verib. O, övladının şəhid ailələrini təhqir etmədiyini bildirib. Orada pis ifadə yoxdur ki, atlanmaqdır, atlanıb getməkdir, hoplanmaqdır. Bunlar bu ifadə lingvistik analizdə. Bu atlanmaq el içində atlanmaqdır, hoplana getməkdir. Bu belədir. Burada bir qəbahət, ən iyiyyət söz yoxdur. Əgər üzr istəyirəm ifadəmə görə nə filan şeylisə o sevinc ola bilər. Şəhid deyəndə şəhid ailələrin şəhidləri döyə bala. Şəhid bütün dövlətin bir mənalı şəkildə yiyəsi dövlətdir. Və onun yiyəsi bütün Azərbaycandır. Şəhidlərin tək şəhid ailəsi deyil. Ancaq torpağı, milləti, dövləti qoruyub şəhid olan insanlar hər bir vətəndaşının baş tacıdır. Elə bir insan tapılmaz ki, şəhidin ruhuna söysün, şəhidə edəz versin. Bu həyatda ən alçaq, deyərdim ki, erməni xislətindən pis bir şey ola bilərdi. Və oraya çıxıb şəhid ailəsi adından mənə nə deyirlərsə, mənə söyüşlər, Fadın atasına belə, Fadın emir satan, filan satan, nə deyə biləcə bilmirəm, nə deyə biləcə. Onlar, o deyənlər varsa, o deyən qadınlardır, söylər, yalan, haqsız olaraq mənim haqqımda deyilənləri ölülərinin ruhuna göndərirəm, öz dediklərini. Özdə deyiblər mənim haqqımda haqlı deməkləri yox. Haqsız nə deyiblərsə, öz ruhlarına göndərir. Ancaq mən deyirəm ki, o deyilənlər mənim haqqımda söyüşdüyən qadınların da ölülərinə rəhmət. Mən rəhmət diləyirəm. Özümkünə də onlara da. Qaldı ki, Fad həyatı boyu, ömrü boyu özünə gedər kəndir alarsa, heç vaxtı şəhidi təhqir eləməz.